Ben Ali Serafilova. Hazırda aktrisayım. Geçmişdə korporativ işdə işləmişəm. Ondan öncə Bakı Dövlət Universitetindən mezun olmuşam. Sonradan kariyeramı dəyişmək qərarına gəlmişəm. New York'a gedib Lee Strasberg'ın məktəbində aktorluq oxumuşam. Əslində bu mənim özüm üçün də gözlənilməz oldu. Çünki heç çox belə bir arzum olmamışdı. Aktorların çoxu deyək ki, uşaqlıqdan aktor olmaq istəymişəm və s. Məndə belə bir arzu olmamışdı. Ümumiyyətlə, nə kino ilə, nə teatrla xüsusi maraqlanmırdım və aktor olmaq istəyənləri çox vaxt başa düşmürdüm. Fikirləşirdim ki, burada maraqlı nə var ki, gedib video edirsən ki, sən başqa bir insansan. Sadəcə belə alındı ki, bir dəfə reklamda çəkiləsi oldum. Başa düşdüm ki, kamera qarşısında oynamaq mənim üçün çox maraqlı bir şeydir. Səhnədə rəqs, qeyri-peşəkar rəqs çıxışları edəsi oldum auditoriya qarşısında. Və onda başa düşdüm ki, səhnədə çıxış eləyəndə xoşbəxt olurum. Çox xoşum gəlir bundan. 3 aylıq kursa sənədlərimi göndərdim və qəbul olundum. Və getdim New York'a, orada oxudum 3 ay və qərara gəldim ki, bundan ciddi olaraq məşğul olmaq istəyirəm. Mən buradayken pandemiya zamanı, mən Amerikadakı aktor dost tanışlarım, hamısı işsizlikdən əziyyət çəkəndə, mən burada tam metrajlı bədii filmdə baş rollardan birini ifa elədim. Yəni, bir yerdən gözləyirsən, orada alınmar, amma başqa yerdən gözləmədiyin yerdən bir şey gəlir. Mən bir tərəfim var ki, onu hələ ki işimdə tətbiq edə bilməmişəm. Bu tərəfimi mən açmışdım hələ aktor məktəbində oxuyarkən. Orada animal exercise deyilən bir şey var. Yəni, sən bir heyvan seçirsən və onu təqlid edərək tamamilə özün üçün yeni olan bir personaj yaradırsan. Və günlərin bir günü mən bu çalışma deyək də, belə bunu edəndə ördək heyvanı seçmişdim. Heyvan olaraq ördəyi seçmişdim və bunun nəticəsində çox gülməli, komik və özündən gözləmədiyim bir personaj ortaya gəlmişdi ki, tamamilə yəni nə mən, nə mənim müəllimlərim, məni uzun müddət tanıyan müəllimlər məndən belə bir şey gözləmirdilər və o çox həzz aldım ondan və ona görə istəyirəm ki, günlərin bir günü məndə imkan olsun ki, belə bir gülməli, maraqlı, özümdən gözləmədiyim bir personaj canlandırım. Məsəl üçün, bir dənə tamaşada iştirak edirdim. Mən Kartasarın əsərləri əsasında rejissor, belə deyək, bir araya gətirib, nəsə özü bir şey yaratmışdı. Və o tamaşada mən demək olar ki, səhnəni tərk eləmirdim və bir neçə dənə personajı oynamış olurdum tamaşa boyunca, müxtəlif personajlar idi. Və onların demək olar ki, hər biri ilə çətinlik çəkirdim. Çünki onları tapmaq üçün, birincisi, rejissor özü dəqiq bilmirdi onlar necə olmalı idi, biz birlikdə onları axtarırdıq. İkincisi də ki, mən özümü də daxilən onları axtarırdım və hər dəfə mənim tapdığım rejissorun tapdığı olmurdu. Çünki rejissor bir gün deyirdi ki, məsələn, bu belə görürdü. Sabahsa onun fikri artıq buna dair dəyişirdi. Və onlar, məsələn, onların biri ümumiyyətli kişi idi o personaj. Və kişi olmasından bərabər biraz qəribə bir personaj idi. Yəni, onu tutmaq olmurdu. Digəri də, misal üçün, danışmayan bir məxluq idi. Yəni, insan idi, amma danışmırdı. Və onu necəsə ifadə eləmək lazım idi, tapmaq lazım idi ki, o kim dinlədi, necədir. Yəqin ki, ən çox çətinlik çəkdiyim, bax, o tamaşa olmuşdu. Baxır, necə uğursuzluq? Yəni, texniki uğursuzluqdursa, misal üçün, bir şey eləyirsən, sən də alınmır, sonra bir daha eləyirsən, alınmır, bir daha eləyirsən, alınma və yaxud alınmaya bilər. O zaman qəzəblənirsən deyə, belə deyək də, özünə həyata qəzəblənirsən, o öz işində tətbiq edə biləcəyin yaxşı bir enerjidir ki, ondan istifadə eləmək olar. Uğursuzluq da olur ki, ümumiyyətlə həyatda özünü, məsələn, həyatın bu dönəmində özünü hər tərəfli uğursuz hiss eləyirsən. Əminəm ki, bir çox insanlarda belə şeylər olur ki, bu da alınmır, bu da istədiyim kimi deyil, o da bəlkə alınır, amma artıq istəmirəm onu. O zaman bu mənim üçün bir siqnaldır ki, bəlkə biraz durub düşünmək lazımdır ki, bəlkə istiqaməti dəyişmək lazımdır. Mən Lee Strasberg'ın məktəbində oxuduğum üçün orada bizə daha çox onun yəni, müəllifi olduğu method acting tədris olunurdu. Amma mən deyə bilmərəm ki, yalnız ondan istifadə edirəm. Məsələn, Meisner'ın da haqqında bizə məlumat verilmişdi, hansısa onun
Yəni o disiplinadan exercise-lar, çalışmalar bizə etdirilmişdi. Özüm də məktəbdən kənarda başqa hansısa yaxşı bildiyim, tapdığım müəllimlərlə də oxumuşdum. Onların tədris etdiyi digər metodikalarla tanış olmuşdum. Nəticə etibarı olaraq və məncə təkcə mən belə deyiləm, bir çox aktyorlar kimin üçün nə işləyir, onlardan ibarət özləri üçün bir set, belə deyək, texnikalar olur ki, onları işlədirlər, əgər işlədirlərsə. Çünki bəzən elə bir şey olur ki, orada texnikaya o qədər ehtiyac olmur. Elə bir rol olur ki, orada texnikaya o qədər ehtiyac olmur. Elə rol olur ki, konkret, məsələn, heç vaxt işlətmədiyin, öncə işlətmədiyin bir texnikaya üst tutmalı olursan. Çünki öncə işlətdiklərin bu rolda kifayət eləməyəcək sənə. Məndə belə bir şey olub. Ən çox sevdiyim deyə bilmərəm, amma ən çox, daha çox darıxdığım rollar olur. Ki, rolü oynayıb qutarırsan, sonradan başa düşürsən ki, darıxırsan bu personaj üçün. Ya əziyyətini çox çəkdiyim personajlar olur, hansısa problemləri həll edərkən onunla doğmalaşmış olursan, o personajdan elə bir ki. Onlarla çox vaxt keçirirsən, elləri olur ki, onları oynadığın zaman xüsusi gözəl vaxt keçirmiş olursan. Məsələn, Olimpiya filmi hansını ki, mən keçən yay, sonuncu yuxunun öncəki yay biz çəkdik. O personaj üçün darıxırdım, çünki ondan çoxlu vaxt keçirmişdim. Həm onun aksenti ilə bağlı, həm digər məqamlarla bağlı, çəkilişlə bağlı. Onu bitirəndən sonra müəllim başını darıxırdım. Onun aksent treningi üçün birincisi aksent müəlliməsinə üst tutdum. O müəlliməyə üst tutmamışdan öncə Kubalı bir qadınla danışdım, ondan məsləhətlər soruşdum. Çünki mən ümumiyyətlə Kubanın, tutalım ki, o personaj özü şey idi, turizm menedjeri idi. Turizm menedjerində, Kubalı bir turizm menedjerində nə dərəcədə aksent olmalıdır? Məsələn, onu anlamaq üçün və o qadın təxmini necə ola bilər? Onları anlamaq üçün Kubalı bir qadınla ünsiyyətə girdim. O mənə sağ olsun, çox gözəl kömək edirdi. Özü də Texasda yaşayır. Belə, yəni onu öncə məni tanımırdı da belə ümumi tanışlardan. O məlumatı aldım. Sonra o qadın mənə məsləhət gördü ki, mən kimə qulaq asa bilərəm? Hansı midini insanlar var ki, bax mənə lazım olan aksentlə danışır. Onların adını çəkdi. Mən getdim o insanları tapdım. YouTube-da kiminki YouTube-da orada çoxlu danışdığı intervyular, materiallar var. Başladım o insanlara qulaq asmağa. Catherine Hepburn. Bir də Viola Davis. Çünki onları oynayanda mənə xüsusi təsir olur onların etdiklərinin. Məncə bu işi nə üçün görmək istəyirsiniz, onu anlamaq vacibdir. Və öncə bunu anlamasanız problem deyil. Amma hansısa məqamda yəqin ki, bu sual aktual olacaq. O cəhətdən özünüzə daxilən həmişə qulaq asmağınız məncə vacibdir. Ki, bu işi nə üçün görürsünüz? Təbii ki, sizin xoşunuza gəldiyiniz üçün, marağınız olduğunuz üçün, amma nə etmək istəyirsiniz bundan? Bəlkə də özüm üçün bu dəqiqə bu sual aktualdır ona görə. Məncə bu vacib məqamdır.